Permütasya ve kombinezon. Permütasya ve kombinezon ne demeydi? Permütasya kombinezon sözleri ikisi de Fransız sözü olup permütasya yerleştirme demeydi. Kombinezon ise birleşme veya uygunlaşma sözünü mənasını daşıyır. Bu terminlerle tanış olmaktan evvel bunların tarifiyle tanış olaq. Yani bu terminler misal həllində bunların tərifi çox önəm daşır ki, bu tərifindən müəyyən etmək olar ki, misal məsələni hansı istiqamətdə həll etmək olar. Yəni, bu indi bunların təriflərini oxuyaq. Məsələn, birinci permutasiyadan başlayaq. Kombinezon bir növ permutasiyanın alt çoxluğudur. Deməli, permutasiyada deyilir ki, hər birinə verilmiş n elementdən m element daxil olan və bir-birindən ya elementləri və ya onların sıra müxtəlifliyi ilə fərqlənən birləşmələrə n elementdən m elementli permutasiya deyilir. Bu cümlədə burada deməli belə bir uzun bir cümlədir. Burada əsasən hansı sözləri qeyd etmək lazımdır. Altından xətt çəkmək lazımdır ki, bax, burada sıra müxtəlifliyi sözü ki var. Bu terminin, permutasiyanın əsas mənası bu cümlə, bu sözdədir. Yəni burada ümumi deyilir ki, n elementdən m element daxil olan bir-birindən elementləri və ya sıra müxtəlifliyi fərqlənən birləşmələrə permutasiya deyilir. Kombinezon tərifində isə, kombinezon tərifində oxuyaq. Burada deyilir, hər birində M element olmaq üzrə N elementdən düzəldilmiş və bir-biri ilə heç olmasa bir elementlə fərqlənən yerləşdirməyə kombinezon deyilir. Hər iki tərif bir-birinə çox bənziyir. Yəni, N elementdən M element seçməklə seçmək lazımdır. Sadəcə olaraq, biz niyə görə birinə permutasiya deyilir, birinə kombinezon deyilir. Və misal məsələ həllində də ən çox çətinlik orada qarşı çıxır ki, bu permutasiyanın da, kombinezonun da düsturunu bilirik. Yəni, düsturlarını da yazaq. Permutasiyanın düsturunda düsturu belə bir şəkildədir. Deməli, P, N elementdən M element bərabərdir. N faktorial bölünsün, N çıxılsın, M faktorial. Bu düsturları bilirik. Kombinezon için isə kombinezon N elementdən M element bərabərdir. N faktorial bölünsün, M faktorial vurulsun, N çıx, M faktorial. Burada qeyd etmək lazımdır ki, M kiçik bərabərdir n-lə. Deməli, bu düsturları bilirik, amma misal məsələ həllində qarşıya belə bir çətinliklər çıxır ki, hansı seçim burada çətinliyi qarşıya çıxır? Hansı istiqamətdə, hansı düsturla misal məsələni həll edir? Ona görə də bu misal məsələlərin həllində artıq misalın məsələnin məzmununu oxuyarkən məntiqlə yanaşmaq lazımdır və məzmununda artıq təyin etmək lazımdır ki, bu misal məsələni hansı istiqamətdə həll edəcəyik. Bəs bu fərqi necə bilək? Yenə qayıdırıq tərifə. Permutasiyanın tərifində deməli deyilir ki, N elementdən M element seçiləcək. Amma həmin o elementlər yəni tutaq ki, bir N elementdən ibarət bir çoxluq verilib. Bu çox elementləri A hərflərinə işarə edirik. A1, A2, A3 və yaxud A, N. N-dən elementdir. Bunları hansısa bir qaydada bölüşdürəcək. Tutaq ki, 2, 2, 3, 3 və yaxud 4, 4 o məsələnin şərtində verilir. Tutaq ki, 3, 3 bölüşdürəcəksə bunun ayrıca yoxsa burada permutasiyaya görə bölünən çoxluqlar alt çoxluqlar
birbirlerinden sıra müxtəlifliyle fərqlənəcək. Yəni, məsələn, birinci çoxluqda A1, A2, A3, 3 element olacaqsa, ikinci çoxluqda A1, A3, A2 ola bilər. Yəni, sıra müxtəlifliyle fərqlənir. Amma kombinizonda isə, kombinizonun tərifində isə deyilir ki, N elementdən M element olmaq üzrə bir-biri ilə heç olmasa bir elementlə fərqlənən yerləşdirməyə kombinizon deyilir. Yenə də N dənə element verilib, tutaq ki, A, bunlar elementlər verilib, bir çoxluqdur. Bu çoxluqdan alt çoxluqlar düzəltmək lazımdır. Yenə də 3-3 çoxluqlar düzəltmək lazımdır. Bu zaman həmin alt çoxluqlardakı elementlər bir-birilərindən artıq heç olmasa bir elementlə fərqlənəcək. Yəni, birinci çoxluq əgər A1, A2, A3 düzəldilibsə, artıq bu çoxluqdan, belə tərkibli elementlərdən ikinci çoxluq olmamalıdır. O ola bilər A1, A2, artıq A4, A3 ola bilməz. Və yaxud da sıra düzülüşü də burada rol oynamır, ancaq heç olmasa bir element fərqlənməlidir. Yəni, tutaq ki, A2, A3, A1 burada artıq ola bilməz. Burada mütləq başqa bir element olmalı. Çünki A1, A2, A3 istifadə olunub. Burada elementlər, alt çoxluqlar bir-birlərindən heç olmasa bir element ilə fərqlənməlidir. Bu bir. Və bir də yenə tələblərə, birinci məsələdə irəli sürülən tələblərə fikir vermək lazımdır ki, əgər sıra müxtəlifliyi tələb olunursa, məsələnin şərtində, yəni seçimdə birinci hansı element seçilməlidir, ikinci hansı element seçilməlidirsə, bu tələb irəli sürülübsə, onda bu permutasiya aid olan bir məsələdir. Yox, əgər bu tələb irəli sürülmübsə, deməli, bu kombinizona aiddir. Yəni, kombinizonun tərifində baxaq, burada heç bir tələb yoxdur ki, burada sıra müxtəlifliyindən bir söz yoxdur. Sadəcə olaraq, elementlər bir-birindən fərqlənməlidir. Bu əsas iki fərqə görə misal məsələləri həll etmək olar. İndi biz bir neçə misal həll etməklə konkret bunlarla yaxından araşdıra bunları. Məsələn, baxaq, səhifi 221-dən 20-ci misala baxaq, məsələ baxaq. Fidanın 6 iş kostyumu var. O, bazar ertəsi, çərşənbə axşamı, çərşənbə günləri seminarda iştirak etməlidir. Fidan bu günlərin hər birində müxtəlif kostyumlar geyinərsə, onun neçə müxtəlif seçimi var. Və burada məsələnin məzmununda artıq biz oxuduqda görürük ki, burada bazar ertəsi, çərşənbə axşamı, çərşənbə günləri, günlərin seçimi var, sıralanması var. Birinci gün, ikinci gün, üçüncü gün. Bu günlər fərqlidir. Ona görə də bu sıralanma varsa, deməli, bu məsələ permutasiya aid bir məsələdir. 6 dənə elementdir, 6 iş kostyumdan ibarət elementləri. Onu bu günlər arasında bölüşdürməklə, amma sıralama ilə. Bazar ertəsi, çərşənbə axşamı, çərşənbə günü. Ona görə bu, deməli, permutasiya aid düsturu ilə, yəni N bərabərdir 6-dır burada, M isə bərabərdir 3-dir. Onda permütasiya 6 elementdən 3 bərabər olar 6 faktorial bölünsün 3 faktora. 6 çox 3, 3 faktora. Bu da bərabərdir 6 vur 5 vur 4. Bərabərdir 30 vur 4, 120. 120 dən variant mümkündür ki, bu kostyumları 3 gün ərzində giyinsin. Yəni, burada istifadə edəcəyi paltarlar təkrarlana bilərlər. Məsələn, bu variantlar ki, 120 dənə variantdır. Birinci variantda deyək ki, paltarlara əgər A1, A2, A3, A6 ilə işarə eləsək elementləri. Birinci gün A1, A2, A3 sıralaması ilə giyərsə, paltarları, yəni bazar ertəsi, çərşənbə axşamı
Gələn variantda, yəni növbəti həftə üçün məsələn, həmin paltarları əks istiqamətdə geyə bilər. A3, A2, A1 sıralaması ilə geyinə bilər. Yəni bu variantlar burada təkrarlanır. Sadəcə olaraq sıra müxtəlifliyinə birinci, ikinci, üçüncü və yaxud da üçüncü, ikinci bunların sıra müxtəlifliyi mövcuddur ki, bunu da permütasiya ilə həll edirlər. Baxaq bir növbəti məsələyə. Məsələn, 22-ci məsələ. Sinifdə 20 şagird var. Sinif iclasını aparmaq üçün sədr və katibi neçə üsulla seçmək olar? Bu da görür ki, məsələnin məzmununda verilir ki, sədr və katibi. Mən burada bir sıralama var. Birinci sədr seçəcəyik, sonra katibi seçəcəyik. Sədr 20 nəfərdən bir nəfər seçiləndən sonra katib üçün 19 seçmək, 19 mümkün variant qalır ki, 19 nəfərdən katib seçiləcək. Bunu vurma ilə də, vurma prinsipi ilə də həll etmək olar. Yaxud da permütasiyanın düsturuna görə, yəni bir burada sıralama varsa, görür ki, sədr, katib. Onda bunu da permütasiya düsturuna həll edə bilər ki, deməli n bərabər, burada n bərabərdir 20-yə, m isə bərabərdir 2-yə. Onu permütasiya 20 elementdən 2 bərabər olar 20 faktorial bölünsün, 20 çıx 2, 18 faktorial. Bu da bərabər 20 vur 19, 20 vur 19 bərabər 380-a. Yəni 380 variant var ki, sədr və katib seçilsin. Növbəti məsələyə nəzər yetirək. 23-cü məsələ baxaq. 3 sərnişin 5 dayanacaqda, hər dayanacaqda ən çoxu bir düşmək şərti ilə neçə müxtəlif üsulla avtobusu tərk edə bilər? Bu məsələnin də məzmununda görür ki, burada da sıralama var ki, yəni hər dayanacaqda ən çoxu biri düşmək, yəni birinci dayanacaqda biri düşəcək. 5 dənə dayanacaqdan 5 dənə element verilir ki, bunlar arasında seçim etmək lazımdır. Birində biri düşərsə artıq 2 nəfər qalacaq. Burada yəni növbə sıralama müxtəlifliyi var. İndi bunu məsələn belə bir vurma prinsipi ilə belə izah etmək olar. Yəni 3 sərnişindirsə 5 dənə də dayanacaq var. N 5-5'e bərabər 5 tane seçim var bu 3 sərnişin için. Eğer birinci sərnişin bu 5 dayanacaqdan birini seçerse, bunun 5 tane variantı var ki, bu 5 dayanacaqdan birini seçsin. Yani bunun 5 tane mümkün variantlar var seçsin. Onda ikinci sərnişin için artık 4 tane variant kalacak. Bu eğer birinci birini seçtiyse, burada artık kalır. İkinci sərnişin için 4 tane variant kalır. Üçüncü sərnişin üçün isə 3 variant qalır ki, o seçim etsin. Onda bunların ümumi mümkün olan variantlar, onlar 5 vurulsun 4, vurulsun 3. Bu da bərabər 23, 60-a. Və yaxud da bunu permütasiya düsturuna, hazır düsturuna tapsaq, 5, permütasiya 5 elementdən 3 bərabər olar 5 faktorial bölünsün, 5 çıx 3, 2 faktorial. Bu da bərabərdir 5 vur 4 vur 3. Eynilə həmin nəticəni bərabər 60 həmin nəticəni alırıq. İndi bir neçə məsələ də kombinasiyona aid baxaq. Məsələn 222-ci səhifədə 4-cü məsələ. 12 növ A bəndi. 12 növ sərinləşdirici içkidən 3 müxtəlif içki seçmənin neçə mümkün variantı var? Bu misal məzmununda baxsaq, burada görürük ki, 3 müxtəlif seçmə, amma 12 növ sərinləşdiricidən. Yəni 3 müxtəlif seçki varsa, kombinasiyonun tərifini yadımıza salaq ki, orada deyilir ki, elementlər bir-birindən fərqlənməlidir. Bu 12 növdən 3 müxtəlif, yəni bir 3 dənəsi seçildisə, növbəti 3 dənə də bu 3 dənədən fərqli elementlər olmalıdır. Fərqli elementlər olmalıdırsa, onda deməli bu kombinasiyona aid olan bir məsələdir. Burada heç bir sıralama tələbi yoxdur.
Yani birinci hansı seçilsin, bu növlerden ikinci üçün böyle bir talep yoktu. Ve böyle ki növlerden söhbet gelirse bu mesela kombinezona aitti. Onda bunun kombinezon düsturunu halledildi. Yani verilip ki 12 elementten ibaret. En beraber de 12. Ve 3-3 seçim etmeyi lazımdı. En beraber de 3'e. Onda kombinezon 12 elementten 3. Beraber olan 12 faktöriyel bölünsün. 3 faktöriyel vurulsun. 12 çıx 3, 9 faktöriyel. Bu da beraber olan 12 vur 11 vur 10 bölünsün 3 faktöriyel, o da 3 vur 2 beraber 6 ile ihtisar ileri burada kalan 2 vurulsun 11 vur 10 110, bu da beraber 220. Demek 220 tane varyant var ki bu 12 növden ibaret içkini 3-3 seçmeye. Veyahut da həmin məsələnin B bəndinə baxaq. 20 nəfər arasından 2 finalçını müəyyən etməyin neçə mümkün variantı var? Burada da fikir verir, gördük ki burada 2 finalçını bu 20 nəfər arasından istənilən ikisini seçmək olar. Yəni burada da birinci bir filankəs seçilsin, ikinci obusu başqa adam seçilsin, belə bir tələb yoxdur. Ona görə də bu məsələni də kombinezon düsturunu həll edə bilərik. Bunu da həll etsək, düstura görə 20 nəfərdən 2 nəfər seçilirsə, kombinezon 20 elementdən 2 bərabər olar 20 faktorial bölünsün, 2 faktorial vurulsun, 20 çıx 2, 18 faktorial. Bu da bərabər 20 vur 19 böl 2, 190. Mən 190 variant mümkündür ki, 2 finalçı seçilsin. S bəndinə baxaq. Şirkət menecer boş yerləri üçün 8 təklif almışdır. O bugün onlardan 3 nəfərini söhbətə dəvət edəcək. Neçə mümkün variant var? Burada da məsələnin məzmununda fikir versin. Görür ki, demək, o bugün onlardan 3 nəfərini söhbətə dəvət edəcək. Yəni istənilən üçünü heç bir sıralama burada tələbi yoxdur. İstənilən üçünü qəbul edəcəksə, onda bunu kombinezon düsturu ilə həll edəcək. Yəni 8 dənə seçim var. 3-3 onları qəbul edəcək. Onda bu da kombinezon tərifinə görə kombinezon 8 elementdən 3-3 bərabər 8 faktorial bölünsün, 3 faktorial vurulsun, 5 faktorial. Bu da bərabər 8 vur 7 vur 6 böl 3 faktorial, yəni 3 vur 2. 6 ilə 3 vur 2 gedər, qalar 56. Deməli 56 dənə seçimi var ki, variant var ki, bunları 3-3 söhbətə dəvət etsin.